Sürətlə idarə etmək, hardan gəldi sürmək, başqalarını riskə atmaq. Nədir o? Təbii ki, Priuslar. Sürücülərin baş ağrısına çevrilən bu avtomobillərin indi özlərinin başı dərddədir. Sığorta şirkətləri bu avtomobilləri sığorta etmir. Səbəb kimi onların köhnə olduğu göstərilir. Əslində isə əsl səbəbin bu olmadığı deyilir. Elə əvvəldə qeyd etdiyim səbəblərə tez-tez qəza törətdiyinə görə Priusların sığortası şirkətlərə sərfəli deyil. Bir tərəfdən anlamaq da olar, taksi kimi fəaliyyət göstərən Priuslar hər 2-3 aydan bir qəza törətsə, sığorta şirkətlərinin bunu qarşılamağa yəqin ki, vəsaiti çatmaz. Amma məsələ bundadır ki, söhbət yalnız bu avtomobillərdən getmir. Ötən ilin sonlarına doğru sığorta sahəsində tətbiq edilən yeniliklərdən sonra şirkətlər bəzi hallarda müxtəlif bəhanələrlə kiçik mühərrikli avtomobilləri sığorta etməkdən yayınır. Bu da tətbiq edilən yeniliklərdə boşluq kimi dəyərləndirilir. Detallar Ceyhun Səbahəddin oğlunun sujetində. Bu avtomobilin sığortası bitib, mən bunu sığortalamalıyam və bir neçə sığorta şirkətlərinə müraciət eləmişəm. Bununla bağlı müsbət cavab ala bilməmişəm. Yəni, motoru 1.4 olduğuna görə avtomobili sığortalamırlar. Mühərrikinin iş həcmi kiçik olan avtomobilin varsa, deməli dərdin var. Sığorta şirkətləri mühərrik həcmi 2000 kub santimetrə qədər olan avtomobillərin sığortasından boyun qaçırırlar. Vəziyyət belə olduqda isə əziyyətini sürücülər çəkir. Mənə bildirirlər ki, 2 motordan aşağı olan avtomobilləri sığortalamır. Demək olar ki, 2-3 şirkətə müraciət eləmişəm, 2-dən artıqda. Heç biri sığortalamır. Yəni, hansı deyir ki, 1.4 Chevrolet Cruze markalı avtomobili biz sığortalaya bilmərik. Və mən bir dəfə sığortaya görə də cərimə gəlib mənə. Bu problemlə qarşılaşan təkcə Nəsib Əliyev deyil. Problemlərlə çox rastlaşırıq. Dost tanışda da var, bizim özümüzdə də var. Elə bilirlər taksi şoförlərik bizdə. Sığorta eləmirlər. Dostumun da maşını var, heç evdən bayra çıxanmır, saxlayıb maşını orada, radar çəkir, cərimə çəkir, 50 manat, sürəmir. Məsələnin həlli üçün yol polisinə müraciət edənlər də az deyil, amma bəzi avtomobillərin sığorta edilməməsi prosesi ümumilikdə mülki məsuliyyət yaradır və həmin avtomobil sahiblərini çətin vəziyyətdə saxlayır. Nəqliyyat vasitələrinin icbari qaydada sığortalanmasını Azərbaycan Respublikasının aidiyyatı dövlət orqanları nəzərə almalıdırlar ki, bu prosesin tam ciddi şəkildə nəzarət olunması, həmin şəxslərin mülki məsuliyyət hüquqlarının yaranması, eləcə də inzibati məsuliyyət hüquqlarının yaranmaması üçün lazımi nəzərdə tutulmuş hüquqi prosedur qaydadır. İcbari sığortalar haqqında qanunun 23.3-cü maddəsinə əsasən, əgər avtomobil sahibi icbari sığorta şəhadətnaməsi almaq üçün sığorta şirkətinə müraciət edibsə, sığortaçı mütləq onunla müqavilə bağlayıb ona sığorta şəhadətnaməsi verməlidir. Amma şirkətlər müxtəlif bəhanələrlə bundan imtina edirlər. Elə şirkətlərdən birinə zəng etdik. Bizə onlayn müraciət etməyi bildirsələr də nəticə belə oldu. Sistemdə yenilənmə və ya texniki problem. Avtomobil al, amma sürmə, cərimələnərsən. Çünki sığorta şirkətlərində texniki problem var. Qanunverici onu deməyə əsas verir ki, lisensiyası olan bütün sığorta şirkətləri fərqi yoxdur. Mühərrikin həcmi hansı həcmdə olursa da olsun, bütün müştəriləri məmnun etməlidir. Yəni, müqaviləyə imtina bu qanundan kənardır. Ona görə də təbii ki, burada yeganə yolu, əgər belə bir imtina varsa, Mərkəz Bank regulator orqanı olaraq müraciət etmək lazımdır. Mərkəz Bank bununla bağlı lazımi tədbirləri görür. Mühərrikin iş həcmi kiçik olanda sığorta üçün ödənilən məbləğ də az olur. 50-75 manat. Ona görə də iddia olunur ki, ödəniş məbləği az olduğu üçün şirkətlər belə nəqliyyat vasitələrini sığortalamırlar. Digər məsələ isə taksi fəaliyyətində istifadə edilən avtomobillərin risk qrupuna daxil edilməsidir. Onların daha çox qəza törətməsi və ya qəzaya səbəb olması ehtimalına görə şirkətlər belə avtomobilləri sığortalamaqdan boyun qaçırırlar. Mən hesab edirəm ki, hal-hazırda sığorta haqlarının yenidən baxılması və qanunvericidə deməli, bunun qaldırılması vəziyyətdən çıxış ola bilər. Mən də hesab edirəm ki, ən azından sığorta haqlarının 2 dəfə qalxmasına ehtiyac var. Niyə? Çünki 12 il öncə, 12 ildən daha çox bir vaxt keçirdi ki, bu qanunda dəyişikliklər var. Həmin 12 ildən öncə biz aldığımız xidmətlərin, malların, əmtələrin qiyməti bildiyiniz kimi hal-hazırda eləsi var ki, 100% qalxan var, 150% qalxan var, biraz az qalxan var. Ona görə də həmin o xidmətləri ki, biz deməli, 10 il, 12 il öncə alırdıq, yəni fərqli
bir belli qiymətə. İndi onların qiymətləri qalxıb. Ona görə də qəzalar baş verdikdə həm xidmətlər artıq pulların qiyməti tam fərqlidir, alınan ehtiyat hissələrinin qiyməti fərqlidir. O da onu deməyə əsas verir ki, həmin o tariflər, 12 il bundan öncə tətbiq olunan tariflər bugün əlverişli deyil. Şikayətlərin və cərimə olunanların sayının artması ilə əlaqədar Mərkəzi Bank məsələni nəzarətə götürüb. Hazırda qurumda təhlil və qiymətləndirmə aparılır. Ümid edək ki, təhlil və qiymətləndirmələr bitənə qədər cərimələrə tuş gələn sürücülərin sayı artmaz.